Futbolla davam edirik. Bu gün Avropanın ən böyük klub turnirində həyəcan yenidən bərpa olunur və qrup mərhələsinin oyunları kritik nöqtəyə qədəm qoyur. Qısaca günün anonsuna baxacaq. 4 qrupda yenə oyunlar var. Brügge, Manchester City, Paris Saint-Germain, Leipzig matçı bugün A qrupunda əsas oyunlardır və burada Brügge-nin uğur sürpriz marafonu davam eləyəcəkmi və bundan sonraki oyunlarda necə olacaq? Məhz Brügge, Manchester City matçında qrup adına bir çox suallara aydınlıq gələcək. Digər qrupa baxacaq. İki tur keçirilib, üçüncü turma oyunlarda Porto, Milan, Atletico, Liverpool, ölüm qrupu, böyük adların qrupu. Gecənin ümumiyyətdən əsas görüşü Atletico və Liverpool arasında olacaq. Bakı vaxtı ilə saat 23-dədir həmin qarşılaşma və Madriddə bir xeyli nəfəs kəsən mübarizə görəcəyik. Eyni zamanda A seriyasında möhtəşəm olan ancaq Çempionlar Ligasına uzun illərdən sonra dönməsinə baxmayaraq bərbad görünən hələlik Milan Porto səfərində xoşbəxtliyi axtaracaq. Ən azı outsiderlikdən qurtulmağın yollarını axtaracaq. Digər qrupumuz Beşiktaş meydanda olacaq. Bugün Türkiyənin Beşiktaş komandası, onlar da uğursuz başlayıblar Çempionlar Ligasına və nəhayət bugün ən azı Avroliqa ümidlərini davam etdirmək üçün komanda Sportingi evdə məğlub etməlidir. Ajax isə Borussia ilə qarşılaşacaq. Bu görüşdə qalib komanda böyük ehtimal qrupdan çıxmağı təmin edəcək və turun qrupun mərkəzi görüşü əslində Ajax ilə Borussia Dortmund arasında olacaq və son qrup Inter, Şerif, Şaktor, Real Madrid Çempionlar Ligasında mövsümün sensasiyası, mövsümün nağılına çevrilən Şerif. Bir zamanlar dəfələrlə Bakıda olan Şerif bu dəfə İtaliyada səfərindədir və onlar Interlə dueldə də uğur seriyalarında son nöqtəni qoya bilərlər. Məğlub olsalar belə çox şey itirməyəcəklər, çünki əsas favorit rəqiblərinin vəziyyəti hələlik o qədər də yaxşı deyil. Madrid Realı vəziyyətini düzəltmək üçün elə Ukraynada 3 xal xoşbəxtlik axtaracaq. Turun mərkəzi matçı Atletico Liverpoolla bağlı qısa bir sorğumuz da var. Liverpool azarkeşlərindən gözləntilərini soruşmuşuq. Madrid bizim üçün ümumiyyətlə əlamətdar bir yerdir. 2019-cu ildə biz Madriddə kubok qaldırdıqdan sonra 2020-ci ildə Atletico Madriddə, 2021-ci ildə də Real Madriddə məğlub oldu Çempionlar Liqasında. Onun üçün də Atletico Madridlə bu oyunu böyük səbirsizliklə gözləyir bütün Liverpool azarkeşləri. Həm də bu bir növ 2020-ci ilin revanşı olacaq bizim üçün. Ümid edirik ki, bu səfər heç olmasa həmin ilin qisasını ala biləcəyik. Liverpoolun bu il uğurlu çıxış etməsi, Atletico Madridin bir az daha uğursuz çıxış etməsi bu oyuna kölgə sala bilməz əslində. Çünki Atletico Madrid Çempionlar Ligası klubudur və ölkədə necə çıxış etməsindən asılı olmayaraq Çempionlar Ligasında, Avropa Ligasında həmişə rəqiblərinə baş ağrısı yarada bilir, özəlliklə də Avroliqada. Amma Çempionlar Ligası Liverpoolun hər zaman iddialı olduğu bir liqadır. Atletico ilə çox çətin olacaq bizim üçün, çünki daha əvvəlki təcrübələrdən görünəcəyim Atletico ilə qarşılaşmada Liverpoolun bir sıra uğursuzluqları olub. Atletico Madrid çox da böyük heyət dəyişikliyinə gedməyib, amma o dönəmdən fərqli olaraq artıq komandanın Suarez kimi oyuncusu var. Liverpool da bildiyimiz kimi deyil, demək olar ki, eyni Liverpooldur. Bu dəfə daha iddialı Liverpooldur. Komandaların vəziyyətində əsasən Liverpool 6 xanla liderdir və qalib gəldiyi maçlarda da dominant oynayıb açıq deyə həm Milana qarşı maçda, həm də Porto-la qarşılaşmalarda Liverpool üstün oynayıb. Amma Atletico Madrid isə əksinə Porto-nun ilk maçda öz meydançasında heç isə razılaşmışdır.